seviyesindesin ise şirketi istihsalım deyir. Fevral ayı ərzində avro dollar məzənnəsi 1.08 səviyyəsindən 1.05 səviyyəsində kimi ucularsa da, avrozonada inflasiyanın arta biləcəyi gözləntiləri fonunda məzənnə keçən həftənin ortalarından itibarən yenidən bağlaşmağa başlayıb. Beləliklə, avro dollar məzənnəsinin 1.05 səviyyəsi üzərində qaldığı müddətdə yenidən 1.07 və 1.08 səviyyələrinə kimi bağlaşa biləcəyi proqnozlaşdırılır. Eyni zamanda bu həftənin çərşənbə günü avrozonada yanvar ayı üzrə yekun inflasiya səviyyələri açıqlanacaqdır. İnflasiyanın 2%-ə yaxınlaşması Avropa Mərkəzi Bankının yumşaq pul kredi siyasətini dayandıra biləcəyi gözləntilərini artırır ki, bu da avro dolların məzənnəsinin daha da bağlaşmasına səbəb ola bilər. Böyük Britaniyada isə Halifax İpoteka Təşkilatına əsasən daşınmaz əmlak bazarlarında müşahidə edilən qiymət ucuzlaşması funt dollar məzənnəsinin 1.23 səviyyəsinə kimi ucuzlaşmasına səbəb olmuşdur. Lakin buna baxmayaraq funt dollar məzənnəsi 1.23 səviyyəsi üzərində ticarət edilməkdədir və bu səviyyənin üzərində qaldığı müddətdə yenidən 1.26 və 1.28 səviyyələrinə kimi bağlaşa biləcəyi hələ də proqnozlaşdırılır. İnvestasiya şirkəti sizə ticarətinizdə uğurlar arzulayır.